Gəl, gəl. Bir dənə ev tapmışam. 65 minə. 4 otaq. Əziz izləyicilərimiz, hardadır? Buzovnada. Vişnovka adlanan ərazidə, Albalıda. Nihat Marketin yaxınlığı. Əldamını çəkdik. Evimizin sol tərəfindən arxasına keçidi. Qəşəng evdir. Həqiqətən gözəl qiymətdir. Yerləşmə yeri də superdir. Avtobus dayanacağından 200 metrdir, məktəbdən də 300-400 metr, belə deyək, 500 metr məsafədədir. Dəhlizimiz, hamam otağımız isti döşəmədir. Görürsünüz, dəhliz qəşəngdir. Həqiqətən qəşəngdir. Sağda yerləşir bizim mətbəx, studiya, qonaq otağı ilə. İstəyən adam olur ki, qadınlarımız olur ki, deyirlər ki, mən mətbəxi geniş istəyirəm. Bura eləsin mətbəx, sol tərəfi də eləsin qonaq otağı. Ya da buranı yataq otağı eləsin, mətbəxlə qonaq otağını bir yerdə eləsin, studiya tipli. 3 kimi də istifadə edə bilərsiniz, 4 kimi də. Bura bir yataq otağımızdır. Qiymət çox münasibdir, əziz izləyicilərimiz. 4 otaq, 4 otaq deyim, 3 otaq demək özüm də bilmirəm. Hər cür istifadə eləmək olar da bunda. Bu da evimizin 4-cü otağıdır. Burada hamam otağıdır. 4 otaq 65 min manat. Real alıcıya endirimimiz olacaq. Sənədimiz bələdiyyədir. Nihat Marketin yaxınlığında. Bu ev almağa tələsin. Qiymət super qiymətdir. Yerləşmə yerdə əladır. Aşağıda göstərilən nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bir də bura kimi izləmisinizsə, bizim çox baxışımız gəlir videoya. Prosta bəyəniyə baxıram ki, baxış 1000 dənə, bəyəni 10 dənə. Bir dənə bu like-a basın da, nə böyük şeydir ki. Sağ olun, minnətdaram.